Mən bu işi kefimə görə eləmirəm. Mən bu işi məcburiyyətdən edirəm. Bu şey məcburiyyət deyil, bu şey bədən tələb edir. Buna pul verib ağırlıq ki, bəs şey eləyə, bu satar biraz üstündən 5-10 manat qoyaq, öz cimimizə qalsın, sən də bütün günü ver kayfa, vur dama. Düzgün olmur axı, bir din xadimi və bu şey. Ya, bunu nə üçün istifadə edirsən? Amma məni tanıyanlar da peşman olmur. Də tələbələrimi də məsləhət edirəm. Yəni qəbul edirlər onlarda. Polis nədir? Sən nə danışırsan? Əgər polisdirsə, sən yanmasan. İndi sən yanmasan, mən yanmasam, nə tərs gəzir bu qaranlıqlar aydınlar.